Azərbaycanda vətəndaşlara ödənilən birdəfəlik müavinətlər. Radiasiya qəzası nəticəsində zərər çəkmiş şəxslərə hər il müalicə üçün müavinət, yəni şəxsin radiasiya qəzası nəticəsində əlilliyin müəyyənldiyini və Çernobil atom elektrik stansiyası qəzası nəticəsində zərər çəkmiş şəxslərin 18 yaşından kiçik uşaqlarının qəza nəticəsində sağlamlıq imkanlarının məhdudluğunu təsdiq edən 50 olan şəxslərin hüquqları haqqında Azərbaycan Respublikası Qanun 3.1-ci maddəsinə uyğun olaraq qəbul edilmiş qərar təqdim edildikdə 237 manat müavinət ödənilir. Uşağın anadan olmasına görə müavinət. Müvafiq icra hakiməti orqanı tərəfindən verilmiş arayış təqdim edildikdə 300 manat müavinət ödənilir. Dəfn üçün müavinət. Aşağıda qeyd olunan müavinətlərdən biri təyin edilmiş şəxs və ya işçilikdən sığorta haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq işçilikdən sığorta ödənişi alan şəxs eyni zamanda əmək pensiyacısı vəfat etdikdə. Dövlət qulluqçularına ömürlük müavinət. Yaşa görə müavinət. Əlliyə görə müavinət. Sağlamlıq imkanları məhdud 18 yaşın altında uşaqlara müavinət, ailə başçısını itirməyə görə müavinət. Qeyd: Əmək pensiyacısı vəfat etdikdə onun ailəsinə pensiyasının vəfatı tarixinə əmək pensiyasının minimum məbləğinin 3 misli məbləğində, digər hallarda isə 350 manat məbləğində dəfn üçün müavinət verilir. Müavinətlər tam məbləğdə və yalnız nağdsız qaydada ödənilir. Sosial xidmət müəssisələrində yaşayan şəxslərə təyin olunmuş müavinət onlara tam məbləğdə ödənilir cəza çəkmə müəssisələrində və həbsdə saxlanılma yerlərində məhkumlara muavinət. Məhkəmənin fərqli qərarı yoxdursa, tam məbləğ ödənilir. Keçmiş müddət üçün alınmamış muavinətin məbləği müddətindən asılı olmayaraq ödənilir. Muavinət alan şəxsin ölümü ilə əlaqədar dəfn üçün muavinət onun dəfnilə bağlı xərcləri çəkmiş şəxslərə ödənilir. Muavinət alan şəxsə verilməli olan və onun ölümü ilə əlaqədar alınmamış muavinətin məbləği Azərbaycan Respublikasının Mülki Məcəlləsinə uyğun olaraq ödənilir. Sosial müavinətlərin ödənişinin dayandırılmasına səbəb olan hallar baş verdikdə müavinət alan şəxs və ya onun ailə üzvləri bu barədə müavinət təyin edən orqana 5 gün müddətində məlumat verməyə borcludur. Müavinətlərin təyin edilməsi ilə bağlı elektron xidmətlər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi vasitəsilə həyata keçirilir.